ixtisasları sizə sülh qapısının düşməni cəzalandırılmalıdır. Bu gözəlləşən, şıxlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül günəş kimi parla yerində, göylərin lacivərd ətəklərində gedən bu qovqadan necə əl çəkim? Əyat dedikləri bu keşmə keşdən, qəlbimdə, qanımda yanan ateşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan necə əl çəkim? Xəzan acısına edib təəmmül, gülün kölgəsində ötəndə bülbül, həyat, həyat deyə çırpınır könül. Könüldən, sevdadan necə əl çəkim? Sən aldın aşını yeni hisslərdən, ey cavan qələmim, düşmə bəhərdən. A dostlar, söyləyin, mən bu hünərdən, bu təbii baladan necə əl çəkim, necə əl çəkim?